Mənimsə çox inanım vardı. Amma hamısı etdi. Hələ bir dəfə sizin o deputat yığıncağında bir nəfəri durub deməmişsin ki, bu müqəssir idi, biz bunu müqəssir etdik. Biri də dursun televiziyada desin ki, 6 adam özüm güllələmişəm. Biz onda bildik ki, sizdə qanun da yoxdur, konstitusiya da yoxdur, hüquq da yoxdur. İstədiyinizi yerində güllələyirsiniz, istədiyinizə də nə lazım dedirsiniz. Olmaz belə. Hamınız bir-birinizdən ehtiyat edirsiniz. Hamınız bir-birinizdən ehtiyat edirsiniz. Mən bunu açıq qəlbinə deyirəm. Mən bu Şuşa cəmaatının adından deyirəm. Mən Rab Laçınlı dağlar adından deyirəm. Üçüncü, Şuşanın satılma haqqı, qızıl. Bunu hamı bilir, özə ki, qorxmadan gedirəm. Niyə bilirsiniz, bilmirəm. İndi nəyə görə bizim rəhbəriyyət torpağımızı satırlar, qızıl, apılar, qumar dolusunlar. Arkadaş başına dönün, bu elini benden tutaramıyım ya. Neye göre bizim bütün akşam hazırlanan operasyon, ben hala milisler iş değişeceğim, ben bilmirim. Kerim Balacı uşağı muhaciyatı, operasyon ne var, baş değişeceğim. Neye göre taşansı muhaciyatı baş verdi, beni başa salın. Ben ondan bir gün kabak postuydum, gelip maşına soruşurdu, ne vakit girdik taşansına. Həmin gün onun saat 5-də başlanan operasiya, saat 3-də gəl soruşurlar, soldatlar gəlmədir. Mənim sualıma cavab verin, bunlar haradan çıxır? Mən məxfi sənədlərlə işləmişəm, hələ onun mənim dilimdən eşidən olmur. Arkadaş, 3 nəfərin arasında plan hazırlanan 4-cü adam bunu bütün şəhərdir, bütün Azərbaycandır, eyni zamanda erməkdir.